Ötən gün Azərbaycanın keçmiş baş naziri Pənah Hüseyin ilə Azərbaycan Milli Dövlətçilik Partiyasının sədri Nemət Pənahlı arasında debat olub. Müsavat TV-də yayımlanan debatda tərəflər bir-birlərini kəskin ifadələrlə təhqir ediblər. Əvvəlcə Pənah Hüseyin Pənahlının vaxtı ilə ət oğurluğuna görə həbs olunduğunu deyib. Sonradan tərəflər arasında debat boyunca dəfələrlə mübahisələr yaranıb. Rus KGB-si belə bunu araşdıranda gördü ki, hadisə belədir. Bundan mən əleyim. Hə, o quranın adamı olub. Sən hələ başa düşməm səni. Bu əxlaqsız bu quran haqqı. Ay, Allah adamı olub. Sən bəd vaxt olub. Bu əxlaqsız hələ də bir Azərbaycan qadını. Bilmir ki, hələ də bilmir ki, ən az hələ Azərbaycan qadının cinayət hələ başa düşmür. O bombun yanına soxulur. Ya soxsaydılar, onu da sizin kimi tutardılar. Hamımızı tutdular. 18 gündür hələ bilmir.